Sentyabrın 2'de gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lent Azda verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək, havanın temperaturu gecə 21-26 isti, gündüz 32-37 isti olacaq, atmosfer təzyiqi 762 mm civə sütunundan 759 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-50 olacaq, Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi dağlıq ərazilərdə zəif duman olacaq. Şərq küləyi gündüz bəzi şərq rayonlarında arabir güclənəcək, havanın temperaturu gecə 18-23 isti, gündüz 33-38 isti, dağlarda gecə 13-18 isti, gündüz 21-26 isti olacaq.